Salam, hər vaxtlı izləyicilər, hər vaxtınız xeyir olsun. Gördüyümüz kimi Gəncəyə getməyə Qarazadə Necat şəhidimizdir. Hələ deyirlər, doğan adadır, oradan Gəncəyə gətirəcəklər. İnşallah oradan da bura gətirəcəklər. Şəhidimizin yolunu gözləyirik. Hal-hazırda şəhidimizin atasıdır. Hörmətli izləyicilər, cənab başçı ilə birlikdə bərabərlə bir yerdədirlər. Göygürə. Kardeşin aparsa göndersin. Problem yoktu. Skoruyla gönderin. Yok, bilsin yeter. Niye falanız götürmez? Lazım diye lazım diyeceğim. Özünüz gidersin. Ehtiyat varsa mini skoru gidersin. Mesela orada sizden adam gitmez. Yok, gideceğiz. Yere onun kardeşine zaten. Atasını aparmıyor. Orada hamısı belli. Belli de orada aparmıyor. Sen bizim sütten attın şalvaramız belli bitimlerde. Ha yani çünkü... Ona göre ihtiyaç yok, test edilmesin. Ben derim bunu aparmalı diyor ya. Yok, aktarmama ihtiyaç yoktu. Akşama bir şey gelir, sen dersin. Ben de ben dəqiqləşdirəcəm tam. Bizim orada uşaqlar var. Evə gətirib 5-6 saat saxlasaq, qadınların yarısın, dərs qorulmuşdur. 5-6 saat saxlamaq üçün dərs. Mən dəfnlərdə çox olmuşdur. Bizdə Nərman Utu gələndə, gecə saat 9-da, 10-da, 11-də. İndi keyif demək lazımdır. Qızı mən axşam aparım evə. Səhərə kimi orada ya dədən, ya anan, ya bibi, ya əmin, meyli çıxacaqlar. 10 saat alınır, mən başa düşünürəm. Başımıza gəlir, mənim başımıza gəlir. Mən biri var, gətirsin bir saat belə. O bir bacı oğlunun başımıza gəlir. Hamısını saxlayırdım səhər 7-8-də. Ancaq halallığımı aldım, özəlik gəldim. İnşallah məsləhətləşək, ələdə verək. Biz biz o gelene sonra kesin bir saat çıkıyor, bir saat çıkıyor. İki saat ve yani köyümüz olacak. Diyelim ki yani onlar daha önüne geldi. Hörmətli izləyicilər, gördüyünüz kimi Abşeron rayon icra başçısı da buradadır və onun müavinləri, polis əməkdaşları, bələdiyyə sədri, Ceyranbatan qəsəbəsinin icra nümayəndəsi və digər dövlət nümayəndələri buradadırlar. Hazırda şəhidimizin yolunu gözləyirlər. Allah şəhidimizə rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazılarımıza can sağlığı versin. Dözülməz dərddir.
ama elden bir şey gelmiyor. Thank you.